Bugün məhkəmə prosesində iki nəfər şahid çağırmışdılar. Biri Səadət xanım Cangir, bir də Məmmədov Adil, Qabil Məmmədovun qardaşı. Amma ikinci şahidimiz hələ gəlib çıxmadığına görə ancaq Səadət xanım danışdı. Və mənim də iki dənə vəsatətim oldu. Vəsatətlər sənətlərlə bağlıdır. Məsələn, iş materiallarında sənətlər var, hansı ki adı çəkilib, ancaq sənətlərin özü yoxdur. Mən məhkəmədən xahiş etdim ki, prokurorluqdan və müvafiq qurumlardan həmin sənətləri alsın. Məhkəmə bunu, mənim vəsatətimi baxılmamış saxladı, sənətlərin elanında həmin vəsatətə baxacaq. Və bugün əsas biz Niyamətdin Əhmədovun telefonla danışmaq hüququnun təmin edilməməsi barədə vəsatət verdiyib. Məhkəmədən xahiş elədim ki, məhkəmə Niyamətdin Əhmədovun telefonla danışmaq hüququnun bərpa edilməsinə, yəni onun telefonla danışmanın şərait yaradılması üçün Bakı İstintaq Təcridxanasına bunu tapışırsın, yəni həvalə etsin. O vəsatətimsə məhkəmə bildirdi ki, onun səlahiyyətində deyil, ona görə təmin etmədi. Məhkəmə prosesində 9 aprelə saxlanıldı. Zübeydə xanım, özü necə idi Niyamətdin məhkəmə prosesində? Özü yaxşı idi, özü yaxşı idi. Bugün yenə də bildirildi ki, məhkəmədə hələ də Niyamətdin telefon danışığı... Bəli, bəli, elə göstərildi, elə oldu. Bu nə vaxtdandı və siz onunla nə vaxtdandı? Bu aprel ayından, indi söhbət orada ona gedir, amma aprel ayın bugün, aprel ayının 15-də bir evdir Niyamətdin evinə telefon əlaqəsi saxlanır. İndi hətta burada söhbət gedir ki, güvə bunu şehirlik, bu Təcridxananın müdüriyyəti tərəfindən güvə buna cihazayı pensiyaya... Xalq xidmət icazə vermir, amma pensiyal xidmətdə mən iki dənə məktub, icazə məktubu almışam, o da onların arxı oraya dikilirdi, arxivində var. Bunu almağa, verilməyinə baxmayaraq yenə hal-hazırda nə danışa bilir, onun xəstənası var, gələ bilmir, görüşə bilmir, evdə də əlaqə yaradamaq, danışmaq. İcazə məktubundə nə göstərilir? Məktubda göstərilir ki, biz Niyamətdin Əhmədovun nə danışığını, nə görüşünü qadağa qoya bilmək, icazəlidir. O, əsas da elə bir məktub gətirib vermişəm mən pensiyal xidmətin rəisinə vermişəm. Mən orada da tikilim onu. Siz təkcə danışa bilməsiniz və yaxud da görüşmə imkanı varmı? Görüş olubdur, yox. Görüş üç dəfə, axırıncı dünən görüşmüşəm, görüşmək olub. Üç dəfə görüş olub, amma danışıq 11-ci bu aprelin 15-də bir ildir ki, Niyamətdin tutulub, birinci dəfədə karantin rejimini pozma maddəsini 30 tutuqa verilib. Hal-hazırda ki, indiki ilin bax bu ilə kimi 15-də bir ildir ki, hələ danışıq yoxdur. Səhəti necədir məsələn? Səhəti demək olar ki, babat. Hər hansı bir işgəncə izləri hələ də qalırmı, yox? İzlərdə indi müəyyən dəyişikliklə, yaxınlıqla mənim onun əlaqəm olmuyor, amma xarici görkəmdir. Xarici görkəmində yox. Görüş necə olur? Yəni, yenə də şüşə arxasından? Bəli, bəli, şüşə arxasından, açıqda olur.